22 ölkənin 49 qeyri-hökuməti təşkilatları və ekofəallar Ermənistanın dünyanın ekosistemini pozmasına dair bəyanat yayıb. Onlar dağ mədən sənayesində beynəlxalq ekoloji norma və standartların pozulmasına etiraz edirlər. Tezliklə COP29-un Azərbaycanda keçiriləcəyini nəzərə alaraq, Ermənistandan da ətraf mühitə ziyan vuran əməllərdən çəkinmək, beynəlxalq konvensiyalardan irəli gələn öhdəlikləri yerinə yetirmək tələb olunur. Biz Azərbaycanda keçiriləcək COP29-a hazırlaşırıq. Öz növbəmizdə Ermənistanın Amuldağ yatağında törətdiyi bu əməllərini qınayırıq. Ermənistan hökuməti və özəl müəssisələri BMT-nin hazırladığı xüsusi protokolun maddələrinə riayət etməli, vətəndaş cəmiyyətinin çağırışlarına səs verməlidir. Fəalların fikrincə Ermənistan və Amuldağ yatağını istismar edən şirkətlər, beynəlxalq ekspertlərin həmçinin Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının mədənə baxış keçirməsinə və monitoring aparmasına imkan yaratmalıdır. Qarabağın qanunsuz işğalı zamanı Ermənistan çayları çirkləndirirdi. Ermənistanda böyük risk yaradan atom elektrik stansiyası var. Ətraf mühit fəalları və ekspertlər bunun dünyanın ən təhlükəli elektrik stansiyalarından biri ola biləcəyinə diqqət çəkirlər. Biz Ermənistan hökumətini, dağ mədən sənayesindəki özəl şirkətləri, beynəlxalq ekspertlər, xüsusən ekologiya və digər ölkələrin QHT-ləri üçün qapılarını açmağa çağırırıq. Onlara imkan yaradılmalıdır ki, yoxlama aparılsın, müvafiq addımlar atılsın. Amuldağ yatağının istismarı bütün region üçün ciddi təhlükə mənbəyidir. Ətraf mühitə küllü miqdarda radioaktiv maddələrin tökülməsi insanların həyatı üçün risk yaradır. Mən Azərbaycan və Ermənistan vətəndaş cəmiyyətləri ilə ekosistem üçün radioaktiv və zəhərli çirklənmə riskinə səbəb olan Amuldağın istismarı ilə bağlı narahatlığımı bölüşmək istəyirəm. Amuldağ qızıl mədəninin qanunsuz fəaliyyəti su mənbələrinə, təbii bulağa, çaya və gölə çox pis təsir edir. Ona görə də Qafqaz dağına və burada yaşayan insanlara mənfi təsir edir. Bu, hamilə qadınlar üçün çox önəmli məsələdir. Bəyanatda deyilir ki, Birləşmiş Millətlər Təşkilatı təmiz, sağlam və davamlı ətraf mühiti əsas insan hüququ kimi tanıyır. Qlobal ictimaiyyətin ekoloji problemlərin həlli üçün səylərini gücləndirdiyi bir zamanda Ermənistanın bu davranışı beynəlxalq konvensiyaların tələblərini ciddi şəkildə pozur. Nəzrin Hüseynzadə, ASTV Xəbər.